Rusiya ardıcıl olaraq ikinci gecədir ki, Odessa'ya şahid kamikadze dronları, eləcə də qanadlı və gəmi əleyhinə raketlərlə kütləvi zərbələr indirir. Gəmi əleyhinə raketlər liman infrastrukturunu hədəfə alıb. Odessa limanının taxıl və yağ terminallarında dağıntılar qeydə alınıb. Cənub Əməliyyat Komandanlığından bildirilib ki, hava hücumu nəticəsində Odessa vilayətində 12 dinç sakin yaralanıb. Xersonda isə şahid dronu mədəniyyət mərkəzi və yataqxanaya düşüb. Bir mülki şəxs yaralanıb. Ukrayna Silahlı Qüvvələrinin yaydığı məlumata görə, gecə saatlarında 16 qanadlı raketdən 13-ü, 32 drondan isə 23-ü zərərsizləşdirilib. Bu arada bir sıra kütləvi informasiya vasitələrində Kırımda hərbi sursat ambarında partlayış baş verməsi ilə bağlı xəbərlər yayılıb. Kırımın Rusiya tərəfindən təyin olunmuş qubernatoru Sergey Aksyonov ətrafdakı 4 yaşayış məntəqəsindən sakinlərin təxliyə olunduğunu bildirib. Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin rəhbəri Kiril Budanov Telegram kanalında Kırımda uğurlu əməliyyat həyata keçirildiyini açıqlasa da, bir qədər sonra idarə bu məlumatı təkzib edib. Qurumun rəsmi nümayəndəsi Andrey Yusuf belə bir açıqlamanın verilmədiyini bildirib. Fərda Abbasova, ASTV Xəbər.